Təmizlik aksiyasının keçirilməsində məqsəd sahiliyan ərazilərin məişət tullantıları ilə çirklənməsinin qarşısını almaq, Xəzər dənizinin və sahil zonasının ekoloji vəziyyətinin yaxşılaşdırılmasında ictimaiyyətin rolunu artırmaqdır. Çağırışımız da əhaliyə budur ki, gəlin öz ətraf mühitimizi, əsasən dəniz sahillərimizi təmiz saxlayaq, çirkləndirməyək ki, bu cür aksiyalara da ehtiyac qalmaz. Təəssüf ki, amma çirkləndirilir, kifayət qədər də görürsünüz ki, tullantı var, əsasən plastik və toplantıların içərisində plastik, şüşə və yenə çox təəssüf qeyd eləmək istəyərdik ki, bu sintetik torlar, böyük miqdarda dənizin sahilindən sintetik torlar yığırıq. Bir daha müraciət edirəm ictimaiyyətə ki, öz ətraf mühitimizi, dəniz sahillərimizi təmiz saxlayaq. Lənkəran şəhəri Xəzər dənizinin sahilində 25 min kvadrat metr ərazidə təmizlik işləri aparıldı. Ümumi həcmi 8 kub metr olan məişət tullantıları, xüsusilə də plastik qablar, polietilen torbalar, 200 metr uzunluqda sintetik tor yığılaraq şəhər poligonuna daşındı. Ekologiya Təbii Sərvətlər Nazirliyi və Fövqəladə Hallar Nazirliyinin Yanğına Nəzarət və Yanğına Mühafizə İdarələri ilə birgə meşə ərazisində yanğın təhlükəsizliyi ilə bağlı ictimai dinləmə keçirildi. Bildirildi ki, yanğınların 95% insan faktoru ilə bağlıdır. Şabranda da meşə ərazisində ekoloji aksiya keçirildi. 5 hektar meşə sahəsi tullantılardan təmizləndi. İştirak nəticəsində görürəm ki, bir çox vətəndaşlarımız buranı həqiqətində çox ifrat dərəcədə çirkləndirib və vətəndaşlarımıza çağırış etmək istəyirəm ki, biz bu çirklərin, tullantıların qarşısını alaq və təbiətimizi bir yerdə qoruyaq. Biz bugün hər kəsi səsləyirik, xahiş edirik, təbiəti qoruyaq, çünki bizim başqa bir dünyamız yoxdur. Analoji aksiyalar Şabranla yanaşı Şamaxı, Tovuz, Göygöl, Bərdə və digər rayonlarda da keçirildi. Pərvanə Nəhmədqızı, Rövşən Məmmədov, Ayşən Rüstəmova, AzTV Xəbər.